Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Düzdür, bayırda, çöldə hava biraz yağışlıdır, amma bizim studiyamız çox gözəldir, çox istidir. Bugün sənin ulduzunun yarım finalıdır. Belə deyək. Get-gedə həyəcan artır, get-gedə həyəcan artır. Əziz əməkdaşlarımız, biraz diqqətli olun. Bugün, Rasim müəllim, bugün... Bilirsiniz ki, sənin ulduzunun yarım finalıdır. Bu görək bu iştirakçılarımızdan. Qalanlar hamısı qaymaqlar deyək. İnandırım sizi. Heç adamın əli gəlmir ki, bunlar belə deyək də bu yarışdan uzaqlaşsın. Həqiqətən, insafı gəlmir adam ki, bunlar çıxsın hansısa. Bəli, bəli. Neynəmək bu yarışmadır, SMS-dir. Bəli, əziz tamaşaçılar, bizim bu yarışmamız bitib, bitər-bitməz. Sənin ulduzun yarışmasının, belə deyək, 6-cı, 8-ci, 8-ci kökrə sazda olacaq. Orada əməkdaşlar, biraz sakit durun. Biraz sakit durun, sizin səsində mən kameramanlar, biraz diqqətsiz olun, ha kişi. Hə, belə deyək, çünki onların səsində mən eşitmirəm, burada fikrimlə satdıra bilmirəm. İşimizi biraz peşəkarcasına qurun, peşəkar olun, belə. Sənin ulduzun 5 bitər bitməz, sənin ulduzun 6 başlayacaq, sesim gedir. Siz də qeydiyyatdan keçin, gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, dostluq künətətinin yanında, belə deyək, gəlin köklü saz evinə, oradan qeydiyyatdan keçin. Çünki bizim belə gözəl sənətkarlarımızın qarşısında və xalqımız, bugün bizim iştirakçıların biri, Məhəmməd Akıstafalı qardaş kanallarda səhər efirində idi. Amma mən izlədim orada. Bir dəfə demədi ki, Namiq müəllim sağ olsun, Aşıq Namiq sağ olsun ki, ilk dəfə əlimizdən tutub bizi efirə o çıxardıb. Belə deyək. Mən gözlədim, mən heç bir efirə baxan deyiləm. Çünki ehtiyacım yoxdur xasa bir efirə baxmağa. Özümün şükür Allah ki, saat efirimiz var. Nə də vaxtım yoxdur durub ona baxmağa. Dərs, hazırlaşmaq, gündə canlı efir, el şənlikləri, o birisi, bu birisi, o qədər heç vaxtım olmur. Amma mən gözlədim ki, heç olmasa mənim adımı çəkmirsənsə, heç olmasa deyərdin ki, məsələn, mən ilk dəfə, Nanə sual verir ki, Nanə xanım ki, ilk dəfə efirdən, amma bu adam deməli, mən dünən əslində Nanə demişdim ki, bəs bu, artıq bu iştirakçı bizim 3 aydır bizim efirimizdədir. Sənin olsun, biraz dedim ki, biraz ona hansı ki, baxmadı, ilk dəfə televizyon. Yəqin həyəcanlı olub, ola bilər, ola bir yadından çıxın. Yox, niyə həyəcanlı olmalıdır, həyəcanlı olmamalıdır. Səmimi adamdır o. Ümumilikdə efirə çıxan, mən gözləyirəm, bilirsiniz necədir, 50 yaşım var, sən 40 yaşım var, efirə çıxmırsan, telemekana ilk dəfə gətirəmsə, mənim adımı çəkməyib yoxdur. Deyirəm, xoş ovqat verişində mən olmuşam, mən bu boyda gündəmdə olan bir aşıq, mən ilk dəfə aşıq qələndərin adını çəkirəm hər efirdə ki, mən ilk dəfə atam aşıq idi, amma Gədəbəydə ilk dəfə rayonda 200 nəfəri bizim mədəniyyət evi var. Orada 200 nəfərin qarşısında ilk dəfə mən hər efirdə, əmin, yanınıza gəlir, qardaş kanalların birində də, orada da dedim ki, bəs belə ilk dəfə məni belə böyük kütlə qarşısında da saraydı, indi toy ayrı, elçəniyə ayrı, amma orada mədəniyyət evində dedim, mən ilk dəfə aşıq qələndər, məsələn. Bilirsiniz, belə gözəl olar, Namiq bəllim, yaxşılıq elədiyi unut, amma kim yaxşılıq eləyib sənə, onu yadda saxlamaq lazımdır. Mən əslində baxdım, çox sevindim ki, bizim Şamoysa evindən gözəl sənətkarımızla bir səhnəni paylaşdı. Çox gözəldir. Amma o sənin daha da gözəl olardı deyərdin ki, biz, bəli, bir gün mən qardaş kanalların birində yarışmadayam, yarım finalçıyam, finala gəlmişəm. Bunu demək daha yaxşı olardı. Ona görə hər dəfə Cavanşir müəllim, Sabir müəllim, Temur müəllim sizin hər birinizə deyir ki, yəni söhbət ona getmirək, siz nə dediniz demədiniz. Bu mənim üçün fərqi yoxdur, hər kəs mənim tanıyan bilir ki, mən kiməm və nə işlər görmüşəm. Bir kafedə, bir restoranda otursan, hasıla bir çayın yeməyin pulunu verəndə də üzr istəyirəm tamaşaçılar. Bir, mən hər kəs bilir ki, sözü asıq deyənim. Bir dəfə o verəndə, o birisi belə yalandan telefonu tutur qulağına çıxır ki, edir ki, ancaq bu boyda mən öz şəxsi büdcəmlə bu işləri sizə görürəm. Bu yarışmasından heç bir sıfır çay... Qabaqları belə bir şey vardı, yoldaşlıq məhkəməsi, kollektiv məhkəmə. Biz onu yoldaşlıq məhkəməsində verərik, gələndə burada edirəm. Allah canı sağ olasın. Yəni, orada
aradı. Mənim ona ehtiyacım yoxdur ki, orada bir ki, siz mənim adımı çəkmə. Xoş Ovqat deyilən. Deyilən Lider TV-sində mən Lider TV-də mən yarışmadayam. Bax budur. Qədirim nə üçün deyiləm? Belə qədirim, amma qədirim. Siz Namik müəllim, əslində deməlidir. Bəli. Hər kim olur olsun. Mən də deyim, mən verilişlərə gəlirəm, deyirəm Xoş Ovqat verilişində Namik müəllim. Quran haqqı. Vallahi sual eləsin. Bilirəm. Başqa verilişlərə deyirəm ki, bax çalışırlar, belədir, düzəldir, təşkil eləyir. Uşaqlarla məşğul olur, efirə çıxardır öz şəxsi büdcəsini. Qoy o birisilər də baxsınlar, hərəkətə gəlsinlər. Ondan başqa biz olmayanda bax Teymur əmi 2-3 gün olmadı, onun salam göndərdin. Təqdim elə ki, Teymur əmi görən nə olubdur, yoxdur. Bizə mənim özümə demişsiniz ki, Sabir müəllim. Bunu hər olduq olmadıq bu həftə daxilində 5 gündə siz qeyd eləyirsiniz. Mən sizə çox təşəkkürüm bildirirəm ki, çox hörmətli xalq artistlərimiz, Teymur əmi, Sabir müəllim, Cavanşir müəllim, sizin bir dəqiqə erşənliklərin çox bol vaxtıdır. Qardaş kanallarda verişlər çoxdur, burada da verişlər çoxdur. Amma siz hər gün, bir dəfə mən sizə xahiş elədim ki, bəs siz buradasınız, amma sizə mən dönə-dönə təşəkkürümü bildirəm, var olun ki, siz qızıldan qiymətli vaxtınızı ayırırsınız, gəlirsiniz. Sən də bunu eloba üçün eləyirsən, xalqımız üçün, dəvlətimiz üçün, vətənimiz üçün, musiqimiz üçün eləyirsən. Bizi kömək eləməliyik. Bəli, Allah köməyinizdə olsun. Təbii ki, mən sizdən xahiş edirəm, biz gözəl sənətkarlarımızın bir sənət şərəfinə bir alqışlar gəlsin. Var olun, əziz tamaşaçılar, Sənin Ulduzun efirdədir. Bugünkü düetçilərimiz kimlərdir, mənə deyin zəhmət olmasa? Qulaqçıqda səs gəlmir, Zabir. Seyid, əməkdaşlar, sizə mən bəyəxlər dedim ki, bunu düzəldin, mən eşidim ki, kim nə deyin? Bugün düyənçilər kimlərdir, mənə zəhmət olmasa deyin, mən bilim. Elçəvan Naxçıvanlıdır, gəl. Niyə işləm? Zabir, yatmışdın, quş yuxusuna getmişdin orada. Bəli, işləyirəm, biraz danı. Düzəldin, xahiş edirəm. Texniki həyət. Elsəvən Naxçıvanlı. Dadaş və Xədicə. Haradadır bu? Keçik iki dəfə bunları saxladım efirdə. Efirə hələ gəlib çıxmayıblar. Yaqın Rahib Tağıyev. Arzu Zöhrəboğlu. Səs faizləri, nəticələri deyin görüm. Kim öndədir? Deyiləsi vəziyyətdə deyil. Birinin ki səsi var, o birində də 0%-dir. Eyb yoxdur. Nə tərisə verin ekrana. Buyur, 2% kimdədir? Rahib, 2% səndədir, ona görə sən. Hər vaxtınız xeyir olsun. Mən də dəyərim Yusifləri salamlayıram. Bizə baxan hər kəsi salamlayıram. Musiqicilərimizlə salamlayıram. Və mən səs gözləyirəm. Bir daha Sultan Amamdan səs gözləyirəm, müdiriyyətindən. Və bir daha Əmioğlu Cəmaldan səs gözləyirəm. Çox sağ olun, çox var olun. Nə oxuyasın? Deməsən, sirdə, hə? Oxuyanda görərik, hə? Yaxşı, buyur. Gözəl sənə mənim olsun Qalışa bağlanıram mən Gözəl sənə mənim olsun Qalışa bağlanıram mən Qara gözlərin görəndə Qanımdan olsaram mən Xahiş edirəm, o rəhbəri görsə, ucun belini bağlayacaqlar. Onu xahiş edirəm, verin ona bir qırağa, xahiş edirəm. Qanımdan olsaram mən Oh,
Hamiləm həmişə yazmalıdır peşəyəm Bu yolda Sevincdə qəlbdə yemişəm Can deyə gözələ canan demişəm Gözələ canan demişəm Bir daha demə görəm tam artıyam Təşəkkür Rahib Tağıyev. Yəni bu muğam o, milli bizim dəyərimizdir. İnan ki o muğam ifaları, saz ifə, bəstəkə belə mahnılar oxuyanda adama xoş gəlir. Yoxsa səni deyirlər, kimi deyirlər, qo desinlər. Buyurun, nə demək istəsən? Rahib yaxşı oxuyandır, yaxşı səsi var, amma nəzəriyyə fikir vermək lazımdır, sözlərinə fikir vermək lazımdır. Aşıq Ələsgərin sözüdür, məşhur mahnıdır, məşhur sözlərdir. Bütün hamı onu bilir, Rahibcan. Fikir verin sözlərinə, sözlərin düz demirsən, oğul. Xalların dürrü cövhərdir, sərrafıyam, qanıram mən. Yəni, bu işi alıb verən də o zər, ziba satanlar bilir, bu mənada deyib onu. Ömrət gözəlliklər Sabir müəllim, Bəli. Cavanşir müəllim. Hörmətli Aşıq Namiq Fərhadoğlu. Can əmi, buyurun. Gözəl deyəndə, tərifləyəndə deyir, bəh, bəh, köpəyin qızının bir ala gözləri var. Bah, bah, bəh, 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 heç qara göz deyən yoxdur. Elə deyirlər. Aşıq Ələsgər ala göz deyib orada, oğul. Və onu deyək ki, Namiq müəllim, çox gözəl səsi var. İnanın, bayaqdan Cavanşir müəllimdən danışırıq, Rahibin o qədər gözəl səsi var. Gözəl oxuyur. Dolu səsi var. Özə ədəbli bir oğlandı. Şirin səsi var. Bax, o gərək o əmisindən gərək örgənərdir. Və qeyri müəllimlərdən örgən gələn çox gözəl səsin var, dolu səsin var. Məni nəyi xatırlatdı bayaqdan? Mütəllim mütəllim onun səsini oxşatdın. Həm də Zülfü ad gözəl xalların elədin. Çox gözəl. İnan ki, ləzzət eləyir, səsin dolu. Bircə qalır ki, o diapazonunda, onu biraz bəndə oxusaydın qəşəng olacaq. Ya
ortasiyə oxuyardın, ya da fadiyəzdə rahat oxuyacaqdın. Amma bunları nəzərə almaq bununla bitmir həyat. Allah qoysa qabaqdadır. Hə, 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 inşallah. İnşallah. Qulaq asçılar. Sənətkarımız bunlar illərdir sənətdə xidmət edən bir sənətkarlardır. Xalqımızın, dövlətimiz tərəfindən fəxri adla illərdir. Bu biri var ki, bunu bir kimsə deyə, bir də var Sabir Əliyev böyük toy məktəbidir. Temur əmi incə sənət aləmində qızıl hərflərlə tarixə dərs almışıq əziz qardaş bizlərdən. Bəli, bəli. Bəli, bu yəni bu sənətkarlar hər kəs. Vahib, təbrik edirəm səni. Bir də mən Namiq müəllimə minnətdarlığımı bildirirəm ki, xalqımıza belə səsi təqdim elədi. Belə oxuyanı təqdim elədi. Belə gənclər var, oxuyurlar, baxırlar. Ustadlarımız dediyi kimi Sabir müəllim, Teymur müəllim, gözəl oxuyursan. Birinci təsnif Əlbov müəllimin təsnifidir. Allah ona can sağlığı versin. İkinci təsnif Yaqub Məmmədov, Allah rəhmət eləsin. Mürşid Abbasov, Allah rəhmət eləsin. Onlara müraciət eləmişsən, çox düzgün eləmişsən. Zülfad gözəl oxuyurdu, gözəl oxuyurdu. Bəli, bəli, xalları işlətdi, bəli, bəli. Sənə uğurlar arzulayıram. İndi isə əziz tamaşaçılar, efirdə məni görüb sizə hər zaman demişəm ki, efirə zəhv vurmaq üçün 69-65 yığın. Mənim şəxsi nömrəm yox, efirə qoşulmaq. İndi isə reklamlar, reklamlardan sonra buradayıq. Efirdəyik əziz tamaşaçılar. Burada düzdür, pərdə arxası olur ki, hansısa bir hüngür işləri olur. Təbii ki, gülürük, danışırıq, belə şeylər olur. Bəli, Aşıq Ələsgər deyir ki, Dədə Ələsgər deyir, aşıq olub diyar diyar gəzənin, hər kəs öz tərbiyəsini, hər kəs öz mərifətini göstərir. Aşıq Ələsgər kimi dahi deyir, aşıq olub diyar diyar gəzənin, əzəl başda pürkəmalı gərəkdir. Oturub duranda ədəbin bilə, mərifət elmindən doğulu gərəkdir. Danışdığı sözün qiymətin bilə. Kəlməsindən ləli gövhər sözlə, məcazi danışa, məcazi görə, tamam sözün məmmalı gərəkdir. İndi hər kəs öz tərbiyəsini göstərir, efirdə də, efirdən qıraqda da, bu belədir. Bugün yarışmadır, siz nəyə gecikmişsiniz? Bəli, bəli, uşaqlar da istedadını göstərir, qəşəkdir, hər şey gözəldir, hər şey gözəldir. İnşallah, inşallah daha gözəlləşəcək. Nəticələri mənə deyin, əməkdaşlar. Elsəvər, sənə cəmi bircə səs gəlir. Gəl, qardaş, gəl, sən də bir səs istə, bir tamaşaçılarımızdan səs istə. Efir boyu, əziz tamaşaçılar, sizə xahiş edirəm hər birinizdən. Mənim efir boyu əlaqə nümrəm gedir. İndi efirdəyəm, siz mənə zəhv vurursunuz, mən götürə bilmirəm. Efirə qoşulmaq üçün, əgər sözünüz varsa, 69-65 yığın, ya da reklamlarda yığın. Çünki mən buradayam, telefona cavab verə bilmirəm. O baxımdan xahiş edirəm, indi mənə zəhv vurmayın. Buyur. Bütün hər kəs Üçü də mənim üçün ən uca əl çatmaz sənətkarlardandılar. Həqiqətən Allah and olsun. Allah sizin canınızı sağ eləsin və qiymət verən hər kəsdən səs istəyirəm. Bütün Azərbaycan xalqından, bütün Naxçıvanlılardan, mən istəyən hər kəsdən. Bir də bizim dostumuz var, Juventus Otelindən bütün kollektivindən səs gözləyirəm. Emil qardaşımızdan səs gözləyirəm, İsmət dostumuzdan səs gözləyirəm. Çox sağ olun, inşallah, yəqin ki, səs gözləyirəm. Bizim bir ortaq dostumuz var. Nədə onun adı, mənim dostum adı nədə görüm? İsmətin atasını deyəsiz də, Çingiz əmi. Çingiz əmin deyəsən, sən Çingiz əmi mənim də dostum. Sənin əmindir, düzdür, mənim dostum deyilə. Taytuş olaraq, bəlkə 2 yaş, 3 yaş fərqimiz ola bilər. Mən köhnə dostlarımlandı. Naxçıvanımızın gözəl iqidə olanlarından biridir. Çox dəyəri bir dostumuzdur. İncə sənət sahəsində onun da bir, hansı ki bir yaxışı dostları var. Əsr müğənilərə, əsr sənətçilərə, əsr aşıqlara qiymət verən biz dostlarımızdandır. Elə mən o xahiş eləmişdi ki, bizim Elsəvərin yaxşı səsi var. Gör, əgər məsləhətdirsə onu sənin uzun yarışmasına qoş. Biz də qoşduq. Buyur, əziz qardaş, buyur. Nə oxuyasın? Dilbərimi oxuyacam. İnşallah qismət olsa. Buyur. Hə? O bir mikrofon buyur. Thank you.
buca dağlar sanasın. Yarandık biz bir gün de ayrıldık biz, bir gün de sevişmiş biz bir günde. Yarandık biz bir gün de ayrıldık biz, bir gün de sevişmiş biz bir günde. Təşəkkür. Eşq olsun sözü efədə deməzlər. Eşq olsun sözü iştirakçı deməz efədə. Onu müsiflər. O söz. O var yatar. O toyda zata deyirlər. Toyda, bəli. Hə, efədə o sözlər deyil. Olur. Amma gözəl oxudur. Gözəl oxuyur, bəli. Səsinin ahəngi də yaxşıdır, gözəldir. Həm də özü də çox bir ədəbli bir qardaşımızdır. Boy buxun da səhnəyə yaraşır. Kim oxşayır? Cavarşın müəllim, kim oxşatdı onu? Çingiz Kürdoğluna. Toçinə. Oxşayır. Mən qəşəng. Qəşəydi, qəşəydi, səsinin də gözəl ahəngi var. Biraz da diqqətli ol, yəni bu xalq mahnıları oxuyanda. Çünki bu oxumuş mahnılar bəyənilib xalq tərəfindən. Onu biraz pozmayın, amma ürəkli oxuyun, qəşəng oxuyursan. Eşq olsun, əmi, gözəl oxuyursan. Həmi canı qəti qorxusu yoxdur, deyək. Yoxdur, doğrudan da Respublikanın xalq artısı Sabir Əliyev çox gözəl qiymət verdi. Sağ olun, Sabir müəllim. Və Cavanşir müəllim də öz sözünü deyəcək. Respublikanın əməkdar artisti Allah qoysa yengidə xalq gözləyirik inşallah. Elsevər, çox sağ ol oğul. Çox düzgün oxudun. Sabir müəllim dedi də məndən qabaqda yaraşıq da səhniyə istiqamət verir ha. Bir də Respublikanın xalq artisti Niyaməddin Musayevin mahnısını oxudun. Təşəkkür edirik. Sağ ol. Bak, görün burada necə saf insanlar əyləşib. Bax, Niyaməddin müəllimi də adını çəkdi. Paxıl insan. Bilsən, paxıl elə Cavanşir müəllim yerində addımlayacaq. Hansı sahədə olursan ol, gərək insan olmaq lazımdır. İçində sənin sin təmiz oldusa, ya paxıl adamdır da, bəziləri həzm edə bilmir. Namiq burada veriliş aparır, Namiq layihə rəhbəridir, 35 yaşında bu gənc yaşında. Bunu həzm etmək lazımdır. Gör nə deyirlər, mənə deyirlər, cavan qalmışsan, 85 yaşın var. Deyirəm, bəli, 85 yaşım var. Mən niyə cavan qalmışam? Mənim qəlbim təmizdir. Paxıllığım bir kəsə yox, pislik eləməmişəm. İnsanlar gərək bir-birinə münasibət yaxşı olsun, istiqanlı olsun, səmimi olsun, mehriban olsun. Onda baxın, ay kişilər, ay oğlanlar, getməyəcəksiniz o üzü çəkdirməyə, qırıb nəmli eləbə. Qalacaq üzüz tərtəmiz, qəlbiz bəli. Paxıl olmayın, səmimi olun, eşq olsun. Elsevər, təbrik eləyirəm. Sən oxuduqca, Teymur əmi mənə bax, deyə Cavanşir Naxçıvanlı da. Torpaq yetişdirir, az yetişdirir, amma saz yetişdirir. Bugün nədənsə kimizdə... Az yetişdirir, amma saz yetişdirir. Nəsə bugün kimizdə yün giymişik üçün. Bəli, qəlbimiz bir-birinə yaxındı ona görə. Var olun, var olun. Eşq olsun bizim çox hörmətli, dəyəri sənətkarlarımıza. Sizin, ümumiyyətlə, bəzi elə bir hallar olur ki, siz sənətkarlar burada olanda mən özümü cilovla bilirəm. Birdən hasta bir kimlərəsə nəsə söz demək deyirəm ki, burada bizim aqsaqqallarımız var. Məsələtə qulaq asan, qardaşsan. Elədir, elədir. İndi isə nəticəni mənə deyin zəhmət olmasa. Gəlsin ekranlara. Nəticələr. Abalam, sizin, bax, görsən, əziz tamaş, bizim millətimizə quzu kəsin. Bizim millətimiz çox, belə necə deyim, alicana, musiqiyə incəsin. Bax, mən
bu iki gəncimizi təsəvvür edin ki, 2 aydır buradadır. 2 aydır buna mən özüm dəstək olurum şəxsən. Onun anatası da buradadır, hər kəs də bilir. 2 dəfə də yarışmamızdan ucuzluqlar yenə saxlamışam. Bax, bunların bu geyimə bax. Bunun atası da biraz bizim polisçidir. Ümumiyyətlə, hər zaman mən deyirəm, polislərimiz, ondan sonra bizim əskərlərimiz var olsunlar. Onlar hər zaman bizim xalqımızın, vətənimizin keşiyində dururlar. Cənab nazirimiz başda olmalı. Bütün cənab nazirlərimiz, həm müdafiə nazirimiz, həm daxili işlər nazirimiz. Allah var eləsin, onlar bizim hər zaman, bizim keşiyimizdə dururlar, əsasınızı qoruyurlar. Bunu geyiminə bax, bu gün atası polisdir, bilir ki, nə geyinmək lazımdır. Yenə bəlkə Namiq müəllimin ürəyi yumşaldı, saxladı bunu evində. Başdan ayağa yaraşırdılar, maşallah. Maşallah. Maşallah olsun. Türk əskəridir özdə, eşq olsun. Həm Türk əskərinə, həm Azərbaycan əskərlərinə. Amma 0%-dir. Niyə 0%-dir? Sizin səsiniz yoxdur, qızım. Atan yenə çivin ağzını tikib, ha? Atan yenə deyəsən çivin ağzını tikib. Maaş almıyor vatan? Alıp. Ben niye ses vurmur vatan? Bana geleli falan. Ha? Danıştı görüm ya. Vurur. Vurur. Vurur ama yollarda nesi propka diye yakın gelip çıkmır ha? Öyle mi? Ha. Böyle. Şimdi ise ses faizine göre ne kadar vaktimiz var Zabir? Buyur Azim. Sen ses iste ve... Ben evvela burada münsiflerle heyetini, Namiq müəllim sizi, müziklərimizi salamlayıram. Ekran qarşısında əyləşən bütün tamaşaçıları, eləcə də Azərbaycan xalqını salamlayıram. Təhsil aldığım 318 nömrəli tam orta məktəb, Mürsəl müəllim başda olmaqla hər birini salamlayıram və hər birində səs gözləyirəm. Nə ifadəsən? Ruhani ilə ruhani döndürməsi. Ruhani və ruhani döndürməsi. Buyur, sən hazırlaş. Əziz tamaşaçılar, bir elanı nəzərinizə çatdırıram. Yenə bizim ilk dəfə telemekanda Muğam müsahibəmiz SMS-siz olub, amma aşıq yarışması indiyə qədər bir 7 aşıq yarışması etmişəm. Bəzi aşıqlar birliyi, nə bilim, bəzilər deyirlər ki, SMS-lə də bu, nə bilim, belə ilə SMS etmək istəyirik. Teleməkanda ilk dəfə yenə mən aşıq yarışmasını Muğam kimi SMS-siz edəcəm. Təbii ki, Lidiya TV-nin rəhbəri sağ olsun, bizə bu şəraiti yaradıb. Aşıqlarımız, ustad aşıqlarımız müsif kürsündə eləşəcək və onlara xal verəcəklər. Heç bir SMS olmayacaq. Yəni, 10 yaşından 50 yaşacaq. Kimin gözəl səsi varsa, gözəl ifası varsa, gəlsin qeydiyyətdən keçsin. Mənim məkanım, belə deyək, production-ım, həm də məktəb. Dostluq kürətətinin yanındadır, Kökülə sazı, sazı. Efir boyda əlaqə nümrələrimiz gedir ki, siz də gəlin qeydiyyətdən keçsin və 7 yaşdan 50 yaşacaq. Kimsə saz sənətinin sirlərini öyrənmək istəyir, yenə gəlib oradan qeydiyyətdən keçə bilər və bu yarışmamız gələn həftə finaldır inşallah. Hə, gələn həftə finaldır, sonra bir neçənin gözəl səslərimiz var, çox hürmətli münsiflərimiz. Sizin də gözəl oxumağınız varsa rayonlarımızdan, hətta Rusiyadan, qardaş ölkələr Gürcüstandan bir neçə iştirakçılarımız var, gəlib yarışmamızda qeydiyyətdən keçiblər. Siz də dünyanın hər bir yerindən gəlib qeydiyyətdən keçə bilərsiniz. Xoş ovqatda, sənin ulduzunda iştirak edə bilərsiniz. Buyur əzim, indi səndən ifə gəlsin.
Sənin barmaqların çox təbii ki bu mənim sahəmdir. Təbii ki sizin özünüz də hər biriniz yəni xalq artisti bilirsiniz ki ifa nədir ritmlə geri qalmaq. Bax mən sənə məsləhət görürəm ki bala. Ümumiyyətlə ruhani havası elə bir havadır ki onda ritm lazım deyil. Mən sənə məsləhət görürəm ki bax indi buna ritim lazım deyil. İstəsəm zatak da ola bilər, istəsəm gecikə də bilərəm, istəsə termo ilə də edə bilərəm. Buna termo deyirlər. Ona görə məndən sizə amanat hər birinizə, yəni saz ifasları. Sizin təbii ki, mənim özüm o vaxt, məsələn, gənc vaxtlarımda toya gedəndə çıxırdım ritimlə. Ola bilər normal bir şeydir. Siz nə də müəlliminizdə mən günah görmürəm. Müəllim yanına gəlirsiniz, müəllim sənə saz öyrədir. Da müəllim sənə ritim öyrətmir ki, bir dənə bir yerdə bir xassa bir alətlərlə, sintezatorla, ritimlə, nağara ilə gedin elə bir yerdə məşq edən, efirə çıxırsınız. Ya da heç ehtiyac deyil. Düzdür, bunların hər biri gözəl virtuoz musiqilərimizdir, amma ritimlə sən çıxırsan. Ona görə elə tək, mən sən, əgər bu deyilən qalibi olsan, məsələn, rəvan if edir, ritmi gözəldir. Rəvanın ritmi var. Sən də demirəm, sən də gəncsən, yəni yaxşı şirin barmaqların var, sən ruhdan salmıram. Amma sadəcə olaraq, mən sənə məsələt görürəm ki, hələ ki gəncsən, belə deyək, ritmə düşə bilmirsən, ritmdən qaçırsan, o baxımdan, gəh dala, qabağa bax, belə bir şeylər olur, o baxımdan, səni if edəndə, oradan sənə mey versinlər, o sintezatorla, sən tək öz sazından if et. Yaxşı qadır, oldu. Belə, nətər fikir idi? Gözün ruhani necə gözəl çıxdı. Təbii ki, bu da gəncdir. Ümumilikdə ruhanidir, dilqəmidir. Bu havaları sazın öz səsi, 100 dənə ansambl olsun. 100 dənə. Çünki sazın özü, elə özü tək bir ansambldır da. Bəli, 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 bəli. O şirini gələndə bəzən, o tək çalanda şirin gələsə də, o gözəl xallar eləsə də ritm özü çalır, özü tutacaq ritmin. Amma ritmin onda biraz gərək çox diqqətli olsun o mənada. Bəli, yəni gəncdir. Bunların şirin barmaqları var. Çox gözəldir, çox qəşəngdir. Amma belə indi əzizlərim, sən bir səs istən. Mən də hər kəs salamlayıram, müsiflər elədi də siz Namiq müəllim. Çox sağ olun ki, bizə belə layihə yaratdınız, gənclərə dəstək olursunuz. Mən səs istəyirəm Azərbaycan Şokşin Karate Federasiyasının prezidenti Natiq Heydarov, vitse-prezidenti Allahverdi Rüstəmovdan səs gözləyirəm. Mən də bütün Azərbaycan polislərindən səs gözləyirəm. Can, can. Azərbaycan polisləri, atan hələ pensiyanı almayıb, ona görə sənə dəstək ola bilmir. Cibin ağzını möhkəm çıxıb atan, indi görək heç olmasa bir. Müsifləri salamlayıram, sizi salamlayıram. Bütün hər kəsdən səs gözləyirəm. Can, nə oxuyasan? Kamança müəllimi, Səmid Xan müəllimi, təşəkkür bildirirəm. Kamança yeyəsən sən? Tar müəllimi, Məhəmməd müəllimi, salamlayıram. Abam, sən müğəndirsən, yoxsa tar kamança dərsinə gəlsən? Baxşı iş müəllimi salamlayıram. Müəllimlər, yaxşı. Nə oxuyasınız? Hə, qızım? Nə oxuyasınız, bala? Bilirsiniz, nə oxuyasınız? Gəl, Qarabağ, Azərbaycan, ay maşallah. Gəl. Rasim, bunların səstən, bilirsən, əz qardaş, hədən oxumalı. Say
Maşallah. Bunlar təbii ki bax müziklərimiz halal olsun sizə. Düzdür? Söhbət ondan getmir ki bunlar səs qaça bilər, ki nə var oxuyur. Amma təbii. Bunlar milli ruhda böyüyürlər. Bunlar bizim oxuduğum mahnıları gördün də Qarabağımıza. Necə qanunu oxuyurlar, düp belə düz oxuyurlar. Maşallah. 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 Ritimləri düz, sözləri düz deyirlər. Əbi deyilmi? Bəli, Namiq Fərhadoğlu. Sən əmi. Bunların bu körpələrin Xədicə ilə dadaşın Qarabağ dilin deyən dilinə qurban olum. Canım. Azərbaycan deyən dillərinə qurban bəli, olum. Bəli, bəli. Eşq olsun, eşq olsun, eşq olsun. Allah sizi qorusun. Valla, Allah sizi saxlasın. Bilirsiniz, bizim indi yeni yetmə nəsil sizlərdən söhbət gedir. Bunlar ingilis dilində, rus dilində, nə bilim, başqa dillərdə, gürcü dilində, başqa fransuz dilində mahnılar oxuyurlar, danışırlar. Ancaq Azərbaycanlı öz dilini başqa millətlərə öyrətməlidir. Öz dilimizdə oxuya bilməyən müğənni demək olar ki, çatışmayan. Bizim üçün yoxdur. Bizim üçün, ümumiyyətlə xalq üçün. Necə, vətənpərvər ruhda böyüyürlər, oxuyurlar, maşallah. Birinci mənim öz dilimdə mənə bir şey təqdim elə, sonra nə dildə oxuyursan Allah səni saxlasın. Təşəkkür, müsiflərimiz var olur, çox olmaz. Amma bizim xalqımıza quzu kəsin mən, belə deyək. Bax, bayaqdan bu boyda biz də danışdıq, hələ bir səs olsun belə göndərməyiflər. Bizim millət, nə bilim, niyə musiqə belə, ya baxmırlar meyfirə, ya bunların təbliğimi güclü deyil. Bax, bir dənə türk müğənnisi gəlsəydi, nə bilim, bir dənə kimsə gəlsəydi, buna o qədər səs göndərər. Bana nəticələr gəlsin ekrana. Nəticələr, deyin mənə qulağıma. Elsəvər 32%. Şirayb 35. Arzu 33. Və sizdə 0%. Reklamlar, reklamlardan sonra buradayıq. Reklamlardan qayıtdıq. Bizim bu balalarımız çox gözəl oxudu. Hətta bizim Bakımızın gözəl kəndləri var. Masazır deyilən bir qəsəbə var. Oranın Aqsaqqallar Şurasının sədri Zəfurdur ki, mən o Namiq müəllim sizə təşəkkür bildirirəm. Lidiya TV-nin rəhbəri ilə münsiflərə təşəkkür bildirirəm ki, bax, belə bir balanı bizim milli ruhda, vətənpərvər ruhda, yəni bax, belə oxudu, biz onu tanıdıq. Təbii ki, gənclər, bunlar söhbət edir. Amma necə gözəl mahnılar oxudular. Çox hörmətli müsiflərimiz, bugünkü iştirakçılar barədə fikrinizi bildirin. Ya Allah, əmi, buyur. Onlara, hər halda bunlar bir küçədən gedəndə deyəcək, bax, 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 bu bilirsiniz kimdir? Namiq Fərhadoğlunun o layihəsində iştirak eləyən oxuyandı, iştirak eləyən saz çalandı. Müvəffəqiyyətlər arzulayıram. Bəli, bəli, əminim mən bu xeyir duasına belə deyək qoşuluram. O zəng eləyən dostumuz da sağ olsun, bu gözəl balalara diqqət yetirib. Bəli, belə vətənpərvər ruhda böyüyən gənclərimiz var, olacaq inşallah və belə məsləhətdir. Belə gözəl nəğmələr də oxuduqları nəğmələr də milli ruhdadır, eşq olsun. Müğənnilərimiz sizə uğurlar arzulayıram. Səsiniz gözəl, səsinizin rəngi, ahəngi, avazınız gözəl, o deyilən məsləhətlərə qulaq asın. Sizin özünüzə lazımdır və bütün gənclərə lazımdır belə məsləhətlər. Çünki biz də məsləhət almışıq bizdən böyüklərdən və ondan nəticə çıxarıb yadımızda saxlamışıq. Uğurlar sizə, uğurlar. Ancaq təşəkkür eləyirəm, uğurlar arzulayıram. Sağ olun. Həftəmizin neçə həftədir liderini qoruyub saxlan. Rəvan Sabiroğlu, gəl, sən də səs istə, görə sənə yenə bir gün dəstək olacaqlarmı? Amma onu deyim ki, gələn həftə sən liderdəsən. Yəni, həftənin lideri oldun, olmadın, fərq etməz. Çünki hər bir kəs bir dəfə bu düelin dadını dadmalıdır. Həftənin lideri yığışdırıldı bugündən. Çünki gələn həftənin dördüncü günü bir düeldir, beşinci gün isə finaldır.
Yəni bunu indidən deyirəm, əziz iştirakçılar, bilin, gələn həftə həm 4-cü günü, həm 5-ci günü sənin ulduzun 5 adına görə kim layiq olacaq, o qiymətli kuboku görə kim əldə edəcək və digər iştirakçılarımız isə fəxri adla belə tərtib olun. Diplomlarla tərtib olunacaqlar. Buyur əzizim. Mən də dəyərli müəllimlərimiz başda olmaqla Namiq müəllim sizi və musiqiçilərimizi salamlayıram. Və mən Qərbi Azərbaycanlılardan və bütövlükdə Azərbaycan xalqından səs gözləyirəm. Və mənə Türkiyədən dəstək olan bacım və bacım uşaqları Adəm və Davudumu hamısını salamlayıram və öpürəm. Sənə ən böyük dəstəksi sənin atandır. Sabir müəllim, sağ olsun. Sözün əsl mənasında Sabir müəllim. Mən inan ki, bir gözlə. Nə qədər yoldaşlar var, mən tanıdığım dostlar var. Da hamısı zəfir ki, biz Rəvanı dəstəkləyirik, Rəvanı dəstəkləyirik. Belə lazımdır. Təbrik yarışmağa qoşulmuşsansa, təbii ki, həm yaxşı ifa etmək lazımdır, həm də yaxşı SMS-in olmalıdır. Sənin də maşallah olsun, yarış ərəfəsində yaxşı gözəl SMS-in olub. İndi görək axıra qədər sənin ulduzun 5 adına, bax bizim bu qalan gənclərdən kim layiq olacaq? Kim layiq olacaqsa halal olsun. Buyur.
Təşəkkür, təşəkkür Rəvan. Çox gözəl ifa etdin, amma orta saatdə xırda qüsurların var idi. Onu mən deməliyəm bir. Çünki ritmə yenə dediyim kimi o da hansı ki, o bir indi mən göstərərəm, ondan sonra deyərlər ki, özünü gənclərlə amma sadəcə olaraq dənən o yerlər var. Orada biraz gələrsən köklə saz evinə orada göstərərəm, amma ümumilikdə sənin ritmin çox gözəldir, çox yaxşıdır. Sənə mən 5 verirəm. Müziklərimiz də fikrini bilsin. Nəsə gəlsin ekrana sonra müziklərimiz fikrini bildirər. Beləliklə Zabir müəllim. 2% nə gözəl. 2% səs gəldi. Elsevər 30%. Rahib 33. Arzu 35. Hə, qardaşlar, siz nəsə deyəsən bu gün sizlə deyən yola salacaq, gedəcəyik Sultan İstirahət Mərkəzinə qonaqlığa. Belə. Nə qədər vaxtımız var, Zabir? 10 dəqiqə vaxtımız varsa, niyə mən stop deməliyəm? Hə, səs verməyə təxminən bir 10 dəqiqə vaxtımız qalıb, əziz tamaşaçılarımız. Sənin ulduzun sesimi gedir. Gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, siz də gəlin, qeydiyyatdan keçin. Efir boyu mən əlaqə nümrələrim gedir və liderə yox. Birdən deyirlər, lider TV-yə gələk, xeyr. Lider TV-yə gəlməyən sesim gedir, dostluq kürəsətinin yanında. Gəlin orada qeydiyyatdan keçin. Fərq etmir. 10 yaşdan düz 50 yaşadır ki, insanlar var ki, efir məkanlarına çıxa bilmir. Sizlər üçün o şəraiti Lider TV və mən yaratmışam. Mən çox gözəl sənətçi dostlarımız, vaxtımız var. Rasim müəllim başda olmaqla, biraz belə şəkil əziz qardaş. Sən bizim gözəl musiqilərimizi təqdim edilər. Çünki bunlar hər zaman yuxudan dururlar, əziyyət çəkirlər, gəlirlər, var olsunlar. Buyur, təqdim edilər. Müsifləri salamlayıram. Müsifləri salamlayıram. Namiq müəllim, müziqçiləri təqdim eləmək istəyirəm. Xəyal bugün tarla müşahidə edir. Rejissor, çox sağ olsun. Musiqisinin adını çəkirsə, zəhmət olmasa göstər. Avtandir Sinsator da bizi müşahidə edir bugün. Habil Sənağara da bugün bizi müşahidə edir. Elçin həmşəki kimi bugün səs rejissorumuzda. Çox sağ olun. Elçin də sağ olsun. Bugün onun gündəliyinə 5 yazacağım. Səsləmə çox yaxşı olub bugün. Sən Rasim də işte sən qardaş da. Çox sağ olun. Herkesə sağ olun. Var ol. Əziz tamaşaçılar. Sənin ulduzunun sesimi gedir və köklə sazın ilk dəfə SMS-siz olacaq. Bunu dönə-dönə sizə deyirəm ki, sonra yarış başlandan sonra mən sizi qoşa bilməzəm. SMS-siz olacaq. Düzdür, muğam müsahibəsini hər zaman deyirəm, dövlətimiz edir. Heydər Əlifovun prezidenti, vice-prezidentimiz, çox hörmətli Meyirban xanım var olsunlar, cənab prezidentimiz var olsunlar. Onlar hər zaman bizim milli dəyərlərimizi yaşadırlar. Aşıq sənəti də UNESCO-ya getdi, SESCO-ya getdi. Bir neçə aşıq yarışmaları oldu, amma SMS-lə oldu. Bir neçə aşıq, 7 aşıq yarışması da mən etdim. Hər zaman deyirlər ki, SMS-siz olmaz, SMS-siz olmaz. Bunu dönə-dönə deyirəm. Hətta aşıqlar biri də mənə deyirdi ki, biz etmək istəyirik, sən onu etmə. 2 ildir dedim edin. Dedim, yürüm edə bilirsinizmi? Oğlan, maddiyyat lazımdır. Maddiyyat xərcləmək lazımdır. Bu, hansı göz cibindən olan vəsaiti. O xərclə bilmədilər o vəsaiti və həyata keçirə bilmədilər bu işi. Amma mən hər zaman çalışıram ki, bizim incə sənətimiz yaşasın. SMS-siz ilk dəfə teleməkanda Lidiya TV ilə mən birgə aşıq yarışması edirəm. Yaxşı oxuyan aşıqlarımız, gözəl aşıqlarımız, meydan. Gəlin burada meydan sulayın. Sizin də hörmətli münsiflərimiz, gözəl aşıqlarımız, samballı aşıqlarımız sizə baxıb orada xal verəcəklər. Yəni, daha SMS-im az gəldi, bu uşaqlar kimi uduzdum, çıxdım, getdim, bu olmayacaq. Bunu da təbii ki, öz mən çalışıram erşənliklərin gələn xərcimlə və yaxud da nə bilim, bunu həyata keçirirəm, gəlin. İştirak edin və sizləri də hər kəs tanısın. Bu, məncə, gözəl bir işdir. Çünki muğamımız kimi bu bizim sazımızda, aşıq sənətimizdə yaşasın. Mən deyərdim ki, aşıq sənəti muğamdan da qədim yaranıb. Ən birinci, Dədə Qorqud olub, Qopuz olub, Ozan olub, sonra, bəli, belə deyək ki, sonra da bizim muğamımız yaranıb. Ona görə mən bu yeganə bir insanam ki, bu aşıq sənətini hər zaman boynuma götürmüşəm. Bunu yaşadacam ölənə qədər. Çünki bizim bu Dədə Qorquddan üzrə bizə miras qalmış bir sənətimizdir. Buyur. Bir şey deyim ki, ölüm haqdır. Allah heç kimi min illər, yüz illər yaşatmır. Amma öləndən sonra da yaşayacaqsın. Bəli. O da var. Çünki bu uşaqlar yaşadacaq sənə. Bax, bu verilişlər, bax, bu kadrlar bir 50 ildən, 100 ildən sonra, 80 ildən sonra, 40 ildən sonra veriləndə onda rəhmət oxuyacaqlar. Allah gecindən versin ölümün hər birimizə. Belə deyək. Keçən gün bir tarixdir əlbəttə ki. Bu da tarix yazılır. Bu uşaqların, bu gənclərin həyatında və gözəl yazılır, gözəl tarix yazılır, Namiq müəllim. Ki, sizə çox təşəkkür eləyəcəklər. Bunların tanınmasında, sevilməsində, görünməsində bilavasitə sizin rolunuz və Lider kanalının
Bütün kollektivi başta müdiriyyəti olmaq şərtiylə. Var olun. Müdiri olmaq şərtiylə. Var olun. Var olun. Mən bizim bir 6-7 dəqiqə vaxtımız var. Mən istərdim bir bənd sizdən, hər hansıdan bir bənd bir. Bizim tamaşaçılarımız deyirlər bir Sabir müəllimin zamanı. Əgər səsiniz yerindədirsə, ha, ola bilər. Deyirəm bəlkə. Can. Xədicə ilə dadaşa verə biz növbəm, bizi eşidirlər də, onları bir eşidir. Özümüzdə ləzzət alaq, bu xalqda ləzzət. Eşidmişlər də yoxdur, bəlkə insafa gəldilər. Elə rahib də oxusa, elə sevər də oxusa bizim üçün valla qənaqdır. İndi biraz bu çətin məsələdir, hamısının bir yeri. Amma bir bənd, bir bənd, hər hansı oxuyun, bir bənd. Bir bənd, hər hansı bir bənd. Hər hansı bir bənd oxuyun. Elə yerdə oxuyun, tanansız bir-birizə uyğun gəlsin, dostlar, uyğunlaşın. Kim sevməsə öz yurdunu bu dünyada nasar gedər kim sevməsə öz yurdunu bu dünyada nasar gedər ne bir eldə yer işal qoyar ne qəlbə nur satar gedər ne qəlbə sevdik sevəndən heç bilmədik indi necə ayrılayaq son görüşəyə qara nəfəs gəlməsən son görüşəyə Gecə keçdi, biz ayrıla bilmədik Ayrılıqdan tez ayrıla bilmədik Get biraz da döz ayrıla bilmədik Ayrılmasın dedim biraz oxuyun. Siz də sizin də ürəyiniz doluymuş ki. Nə qədər vaxtımız var? Gənclər də həvəslidirlər, maşallah. Səs vermə artıq stop deyirəm. Stop. Səs vermə stop. Səslər hesablanır. Gələn həftə bizdə finaldır. 4-cü və 5-ci gün əziz tamaşaçılar. Final olacaq inşallah. 4-cü günü 3 nəfər düelə çıxacaq və o birisi 5-ci günü gözəl burada bir möhtəşəm final olacaq inşallah. Görək, sənin ulduzun 5 adının o kubokun kim, kim qalib olacaq və belə deyək, diplomla, fəxri diplomla kim tərtib olunacaq, belə. Sonluğu belə deyək, gələn həftənin düelçiləri, Məhəmməd Aqstafalı, gələn həftənin düelçiləri, Elsevər, Bugün düeldədir, yox. Ayxan Sübhan, Ayxan Sübhan. Hə. Sonra kim qaldı? Ayxan Sübhan, bir yoldaş qalmayıb ki, heç kəs. Bir də Rəvan Sabiroğlu. Babular gələn həftənin düelçiləridir. Bugünkü nəticə isə, gəlsin ekrana, mən hələ vaxtımı...
Nəticə gəlsin ekrana. Nəticə gəlsin ekrana. Nəticə belədir. Bu nədir? 32%. 32% arzu. 3 nəfər qalır. Siz isə yarışmanı tərk edirsiniz. Səs gəlmədi də mən neyiniyim? Amma mən sizə belə deyək. Bir daha şans verirəm. Üçüncü səfərdirsə bir daha şans verirəm ki, qalın burada. Dördüncü günü bir də yarışın. Qalın, bu verilişi bəzəyim, bəli. Yəni, bir daha sizə şans verirəm ki, çünki bizən mən bu bayraq, mən vətənpərvər olanam. Hər kəs bilir ki, mən vətənimi, torpağımı, nə bilim, musiqimi, düzdür, mən bir efir ziyana gedirəm. Yəni, üç efir artıq bunlara görə mən maddiyyat bağımına ziyana gedirəm. Hər həftə uzanır da, belə deyək. 2000-3000 ziyana getdim. Hə, bir 2000-3000 ziyana getdim, amma neynək? Balıq bilməsə də, xalıq bilər. Allah yetişsin əvəzin. Bəli. Yaşansın, yaşasın bizim Azərbaycanımız, yaşasın Lider TV və Lider TV ailəsi və uşaqlar, sizə arzu edirəm, gələn həftə yaxşı mahnılar hazırlaşın, gəlin atası, dördüncü günü gətirsən bu uşaqları, sizi də təbrik edirəm, hər üçünüz yarışda qaldınız, demək olar ki, siz finala, sizin üçünüz də finala vəsiqə qazandınız, hər üçünüz finalçısınız, belə sizi təbrik edirəm, ən gözəl təşəkkür, ən gözəl təşəkkürümüz xalq artistimiz Teymur Mustafayevə, xalq artistimiz Sabir Əliyevə və əməkdar artistimiz, gözəl sənətkarlarımız Cavanşir müəllim, var olun, bazar ertəsi inşallah.